Salam. Salam. YouTube kanalıma xoş gəlmisiniz. Bu gün bir qonağımız var. Bir də başla. Mən Salam. görürəm axı. Hours later. Salam, YouTube kanalıma xoş gəlmisiniz. Üzr. Salam, YouTube kanalıma xoş gəlmisiniz. Bu gün bir qonağımız var. Bəli. Salam. İş qazaları. Ola bilər. Xoş gəlmisən. Özünü Salam. təqdim elə. A few moments later. Adım Elena Slova. Deməli 20 yaşım var, öz soruşmadı. Özünü Suka təqdim elə. dans filmdə inzibati icraçı olaraq çalışıram. Hal-hazırda Yetdi, yetdi, yetdi. zərfət edirəm, şeydəyim, praktikadayım. Heç nə, buyurun. Buyurun suallarınızı oxuyun, suallarınızı. Sən də şey, sən də mən, sən mənə. Nə sual verim? Suallarınız çoxdur, ona görə Harda oxuyursunuz? Azərbaycan Dövlət Neft və Sənaye Universitetində 4-cü kurs tələbəsiyəm, mexanika mühəndisiyim. Hə. Seçiminizdən peşmansınız? Peşman deyiləm, yox. Niyə? Əslində balım bura çatdı deyənə bura yazdı. 272 bal almışam bu arada. Balım bura çatdı, bura yazdım, amma Sokar gələndən sonra cidden dedim ki, mənim ixtisasım çox qəşəngdir. Yəni mən buranı oxumalıyam, buranın rəhbəri olmalıyam. Zırt. Kanalımda belə şeylər istifadə Üzr eləməyin. istəyirəm dostlar. Bəs Sokara necə gəldiniz? Sokara. Paputu. Bu nə nasıl sual değil? One eternity later. Demək. Oy da çətin oldu biraz. Bizim daha iyi olan güvən. Yaxşı, bəs ən sevdiyiniz kino? Film? Kardeşlerim, Çilek Kokusu, Hər Yerdə Sən. Yaxşı, bəs çiçək qoxusunu hər yerdə sən biraz belə romantik şeydir. Bəs qardaşlarım nə əlaqə? Dramdır da, ağlayırlar, hamısı yetim qalır. Qırğın çiçəklər də qəşəngdir. Axırda ölürlər hamısı. Film nə idi? Bir bölümlü şeydir, yəni kino. Şey, Soyuq Günəş. Hə. Biraz şey çox məşhur olmuşdu birdən-birə. Sonra Oyda. şey oldu. Orada adda nə idi? Yavər idi. Yarqunat. Hə, Yarqunat. Yarqunat. O birisi nə idi? Ya, yox. Nəysə. Filmin bilirəm, çorabla çəkimdə. Təxəssüs. Kilon nədir? Çəkin nədir? İşte eyni şeydir də. Ben niyə elə dedim? Ən sevdiyin hobi nədir yaxşı? Kurs yazmaq, velosiped sürmək, Hə. ölürəm. Velosiped sürmək, dəniz kənarında gəzmək, dənizdə yox da bulvarda, dənizdə. Sonra heç bir Axı sən nə vaxt bulvara getmisən? Uyda çətin oldu biraz. Aprelin ortası. Niyə? Getmirsən. Adam yoxdur. Tək getdin. Axı odum yoxdur. Tək gəzməyi artıq normallaşdıra bilərik. Məncə hə. Məncə normallaşdıraq. Tək yemək yemək məsələn bir yer, restorana gedib tək yemək yemək. Pulum olsa gedərəm də. Elə də deyirsən ki. Ya da normalda getmirlər tək utanırlar falan. Yo, mən gedirəm. Mən gedirəm çünki acam. Mən də gedirəm, amma pulum olsa gedirəm də hər dəfəsində yəni. Yox da yəni mən yemək yeməlisən tək gedərsən. Əvvəl KFC-də falan tək otura bilmirdim, amma indi rahatam. Bəzi şeyləri aşırıq. Tək olanda yaxşı olur, rahat yeyirsən, hamısı sən olur. Alanda da iki nəfər alırsan, nə məsəl üçün? Ha, o da düzdür. Qız burcusan. Hə. Allah kahretsin səni. Niyə? Heç sevmirəm qız burcuları. Məsələ. Hmm. Mənə bağlasan ki, Mən hamıdan baxacağam. Niyə magistr oxumaq istəyirsən? rayona getsən mənə də verəcəklər. 2 hours later. 11:10-dur. Saat 12-də yemək olur. Biz də birazdan çıxarıq. Birazdan gəldi 42-də çıxacaq. Bir 30 dəqiqə falan çıxacağıq. Yolu falan çəkərik sizin üçün. Bu şeyi çəkmək olar görürsən. Workshopun içinə çəkərik sizə. Seçdiyimiz şəkilləri də biraz qoyarıq aralara. Mən də qoyaram. Sonra yolu falan da Tamam. şey eləyərik. Paylaşarıq, yeməyi paylaşarıq, qəşəng yeməklər olur. Mən niyə? A few moments later. Neysə. Belə. Görüşərik birazdan. Birazdan görüşərik dostlar və sağ olun Ayşənin kanalına abunə olub yorum yazmağı unutmayın. Hamınızı çox sevirik. Yeməyə gedirik. Yeməyə gedirik, gəlin. Ağır da həqiqətən. Bunu da böləcəksən. Biz də heç nə belə buradayıq. Heç nə getdik də. Gedəcəyik sahədə bir dənə problem var, onu həll eləməyə. Baxın. Biraz ətraflıca. Sahədə ən birinci iş təhlükəsizliyi. Yəni ona görə kaskamızı, Sətəm formamızı qaydaları, və maskımızı taxmalıyıq. Polimer sətəm qaydaları. Biraz ətraflıca. Çünki burada borularımız var. Yenilər o bir tərəfdədir. Sənin seni çək. I'm just a girl in the world. Gedirik. Bəli dostlar, indi isə piyada yolun gedirik. Belə yolumuz buralardan ibarətdir. İstəyirsənsə baxsınlar yolumuza. Maşın gəlir oradan amma. Belə başqa nə var ki? Salam dostlar yenidən. İndi yeməyə gedirəm. Yedirik daha doğrusu nəysə. Sahədə gəzirik. Yeməyə gedəndə formaya ehtiyac olmur. Əslində ora gedəndə də ehtiyac olur əslində amma nəysə. Böyle. Gedək yeməklər də çəkəcəm görüm. Nə var? Normalda əslində normalda qəşəng yeməklər olur, yəni pis olmur. Qıdım çıxır. Amma şeydir. Pis yeməklər də olur arada. Neyse, burada video çəkəndə adam anka stresi tutur. Neyse, sağ olun. İlk günlər maraqlıydı, amma bu axır vaxtlar heç maraqlı deyil. Çox bekarçılıq oldu. İlk günlər çox şey öyrəndik. Birdən-birə beynimiz çox yükləndi. Sonra heç nə öyrənə bilmədik. Sıxıcı oldu. Amma belə də maraqlıdır. Yəni tez keçdi. Sonra neyse. Bezdim bunlardan bu arada. Yəni çox danışırlar. Gəlin görüşlərə dək.